Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Perm Dövlət Universitetinə hücum edən Timur Bek Mansurov özünə gələndən sonra həkimdən valideynlərini soruşub. Bir az lent azı istinadla bildirir ki, Bek Mansurov tənəffüs aparatından ayrılıb, ancaq hələ ki vəziyyətə ağır qiymətləndirilir. O, həkimdən valideynlərinin olub-olmadığını soruşub və bir müddət sonra onların harada olduğunu dəqiqləşdirməyə çalışıb. Məlumata görə Perimdəki universitetdəki təcavüzkarın valideynləri onun vəziyyəti ilə maraqlanmayıblar və heç vaxt xəstəxanaya zəng vurmayıblar. Bek Mansurovun özünə gəlməsi barədə daha əvvəl Regional Səhiyyə Nazirliyinin rəhbəri Anastasiya Kruten məlumat vermişdi. Sonradan məlum olub ki, o tək bir VUP otağına yerləşdirilib. Hüquq mühafizə orqanlarına ölənlərin və ya yaralananların yaxınlarının bəzilərinin otağa Bek Mansurova girə biləcəyi barədə məlumat daxil olub və təhlükəsizliyi gücləndirmək qərarına gəliblər. Qeyd edək ki, Timur Bek Mansurov zərərsizləşdiriləndən sonra bir ayağı kəsilib. Bek Mansurov universitetə sentyabrın 20-sində hücum edib. Nəticədə 6 nəfər həlak olub, 40-dan çox adam yaralanıb.